Son günlər Azərbaycanda koronavirusa yoluxma və bununla bağlı ölüm hallarında kəskin artım qeydə alınıb. Əgər 2 həftə əvvəl gündəlik yoluxanların sayı 272 nəfər idisə, bugün bu say 1220 nəfərə çatıb. Mütəxəssislər virusun daha geniş yayılmasına səbəb kimi karantin rejiminin yumuşaldılmasını və qadağaların aradan qaldırılmasını, açıq havada maska tələbinin ləğvini, restoran və ticarət obyektlərinin, metronun açılmasını, şənlik mərasimlərinə icazənin verilməsini, o cümlədən tətil mövsümü və xaricə gediş-gəlişin artmasını göstərirlər. Yoluxma hallarının sayı az olduğu vaxtlarda müəyyən məhdudiyyətlərin aradan qaldırılması məhz insan təmaslarının artımına gətirib çıxardır. Və əvvəlki günlərlə müqayisədə artıq kütləvi insan toplantıları ilə müşahidə olunan toy məclisləri və digər hallara icazə verilmişdir. Metronun işlənməsi bərpa olunmuşdur. İri ticarət mərkəzlərində alış-veriş yəni icazə verilmişdir. Və bütün bunlar hamısı təbii ki, insanlar arasında təmasların artımına gətirib çıxarmış. Digər tərəfdən biz görürük ki, qapalı məkanlarda insanların qorucu karantin tədbirlərinə əməl etməsi bir o qədər ciddi deyil. Yəni, yenə də maskadan istifadə olunmur, məsafə gözlənilmir və digər qorucu tədbirlər yerinə yetirilmir. Və bu laqeydlik, bu arxayınlaşma təbii ki, son nəticədə yoluxma hallarının sayının artımına səbəb olur. Yoluxma hallarının kəskin artımına digər səbəb isə virusun mutasiya etməsi, yeni-yeni ştamların meydana gəlməsidir. Artıq Delta ştamının Azərbaycanda da dövrəyə daxil olması rəsmi şəkildə təsdiqlənib. Ölkənin baş infeksionisti virusun yayılmasını əngəlləyən əsas vasitənin vaksinasiya olduğunu deyir. Peyvəntləmə prosesinin sürətli getməsi, daha geniş əhali kütləsini əhatə etməsi və eyni zamanda kollektiv immunitetin əldə edilməsi nəticəsində epidemioloji zəncir qırıla bilər. Dünya təcrübəsi də bunu göstərir ki, artıq 2 dozanı almış insanlar bu infeksiya qarşı daha az həssasdırlar, onların xəstələnmə halları ya baş vermir, baş versə də belə bu insanlar ya simptomsuz keçirirlər infeksiyanı, ya da ki, xəstələnirsə də belə hətta xəstəlik yüngül keçir və onların xəstəxanaya yatırılması və xüsusən də ağır halların inkişafı minimuma enir. Onu da demək lazımdır ki, yalnız 2-ci doza aldıqdan sonra artıq bu qoruculuq bu və digər səviyyədə təmin olunur. O ki, qaldı əhalinin vaksinlənmə prosesinin həcmi, yəni nə qədər əhalini əhatə etdikdə bu proses sönə bilər. Yəni belə rəqəmlər təbii ki, səslənir. Bu 70-80% arasında qeyd olunur. Amma Ümumiyyə Səhiyyə Təşkilatı kollektiv immunitetin əldə edilməsi üçün hər hansı bir rəqəmin mövcud olmadığını deyir. Bunlar yalnız müəyyən mülahizələrdən doğur. Hər halda bu günləri Azərbaycanda vaksinasiya prosesi sürətlə gedir və təxminən 5 milyondan yuxarı insan artıq peyvənd olunmuşdur və 2 dozanı alan insanların sayı isə 2 milyonu ötmüşdür. Yəqin ki, yaxın vaxtlarda, yəni təxminən bir aydan sonra artıq əhalinin yarıdan çoxu peyvənd olunacaqdır. Və biz deyilən o rəqəmlərə çatdıqca təbii ki, bir daha vaksinin effektivliyini görəcəyik və həqiqətən də bu yoluxma hallarının sayının azalmasında, eyni zamanda isə ağır formaların, xəstəxanaya yatırışların azalmasında, ölüm hallarının azalmasında özünü göstərəcəkdir və beləliklə epidemioloji zənciri qırmaq istiqamətində, yəni bu işlər gedir və epidemioloji vəziyyəti nəzərə altına almaq daha asan olacaqdır. Qeyd edək ki, dünyada da COVID-19-un artım dinamikası müşahidə olunur. Xüsusilə də qonşu ölkələrdə, Rusiyada, Gürcüstanda, Türkiyədə virusun yeni ştamlarının yayılması ölkəmizi də təhlükə qarşısında qoyur. Əlavə edək ki, qonşu Türkiyədə gündəlik yoluxma son 3 ayda maksimum həddə çatıb. İyul ayı ilə müqayisədə yoluxanların sayı 6 dəfə artıb. İyunda bu rəqəm 5-7 min idisə, indi 22-25 minə yüksəlib. Gürcüstan, Rusiya, İranda da oxşar vəziyyət hökm sürür.